Salamdan gözel anam. Biz senin timsalında bütün şehit analarından fark ediliyor, gurur sizi çetirdir. Sağ olun, başlayalım. Dünkü günde özümüze bir borç bildik. Çık azıb, bir bile sor çözüldü. Geldik ki, şehit analarını ziyaret edip, 8 mahveyle kalkardılar, bayramını atladılar, size geldik. Çok sağ olun. Bizim balaca hediyemizi karşı edelim. Çok sağ olun. Gidip gördüm, sizi yanında gördüm. Ben de. Elə belə düşməyin, sizin tərəfiniz. Adınızı bayramın hamısında yalnız olun. Hamısında olun. Kesin, kesin. Kesin, kesin. Bir daha sizi 8 Mart Beynəlxalq Qadınlar Bayramı münasibətilə Ruslan qardaşımız adından, öz könüllərimiz adından, qazilərimiz adından səni təbrik edirik. Mənim gözəl anam. 8 Mart'u təbrik edirik. Biz səninlə fəxr edirik, qürursuz keçirdirik. Sənin kimi anaların qarşısında biz baş əyirik. Sənin kimi anaların övladları 44 gün vətən müharibəsində canın qurban verdi şirin canı. Təkid edir vətən sağ olsun. Anamız, bacımız, xalqımız sağ olsun. O cür oğlanlardan biz fəxr edirik. Sizin kimi qeyrətli atalarla, analarla fəxr edirik və qarşısında baş əyirik. Bizim borcumuzda sizlərə istiqad edir, sizə baş təşəkkür. Sağ olun. Başlıyor hemen şey işte. O da şahitti. 13 gün o geldi. Başını dik tut benim gözel anam. Sen fəxr elə ki, senin bu cür oğlun, evladın, 30 il işgal altında olan torpağı, bu cür evlatlar canından qanından keçir. Çaylıdır ona baktığına. Evvelden eləyim şey o. Bəli, bunlar vətən üçün böyüyüm, vətən üçün. Vətənin keşiyində durmaq üçün. Ruslandı, bak kardeşimle fəxr edir, balaca kardeşimle. Allah cəmşəhətlərimizə rəhmət eləsin. O kardeşinin 17 yaşı var. Allah cəmşəhətlərimizə rəhmət eləsin. Mənim gözəl anam, səndən bir dənə xahiş edirəm, yəni 70 şəhidimizin evini gedəcək. Ən azından bizə bir dənə icazə verəsən, bizim əsas odur ki, elə bir biz səni gəlib ziyarət edirəm, gün güləcək. Çox gəlir. Hamısını. Çox vaxt edirəm. Allah sənə canınızı. Elə bu, o dərddir, o bayaq uzanmışdım, orada başımı bastırmışdım, Allah hamd olsun. Yox, Ruslan bir var, bir tək sənin övladın idi. İndi yo, hamı bizim qardaşıdır. Sağ olsunlar, elə hamı gəlir. Lap yaxşı, lap yaxşı. Sağ olun, var olun. Hamı bizim qardaşıdır.